kanala abunə olmağı və bildirişləri açmağı unutma. Həmişə siz gələsiniz. Ax. Katapult da tərəşdirsin, mən də tutulmaq istəyirəm. Şeydə get, elə üstünə bas, işlədəsin. Oh, biri dəydi sən öl. Qaraldı bilə. Nə təv vurdumsa bütün bədəni qaraldı. Ay, sağ ol, qoydun deyəsən. Ay da, kimə qoydun? Yox, krokodil idi cırıq-cırıq olan. O boyda krokodilə qoydun. Qoydun, prosta krokodilə qoydun. Siz vurdunuz onu ilə? Ha da. Yox, daş sıradı, rikoşet oldu. Gittim, mən də elim ki, yaxın. Mən kim vurdu? Hansı əzab vurdu mənə? Desin mənə. Mag vurdu. Mən buradan gördüm. Başa çıxmadım, mətələlərə lazım. Bula, canım bir, sən neynədi mənim? Yetim, aşağı nətər atım, ancaq yuxarı atır. İşarəsi aşağı deyil də, işarəsi var onun ağ. Qutardı məndə daş. Əslində, krokodillərin yanında olmağı çox babadır, yəni, təbii qorumadır. Ay, belə götümdən çitədi canımın yarısını apardı. Tərəflədim, qudurdu bulə. Krokodillər çalışaq öldürməyə bilər. Krokodillər bizim təbii qorumamızdır, düzə. Bəzən bizə qarşı da gedə bilirlər. Bəzən dediyin 90% hallarda olur. Baxın indi. Gəl, get 90 dərlərini götür, get 90 dərlərini götür. Nə olur, alınsın, alınsın. Təbii ki, get 90 dərsini götür. Baba şey. Hələ lazım deyil 90 dərsi, gözlə. Gəl deyirəm, götür. Diyanə, burada bir dənəsi maraqlı ilişib qalıb. Ah, çıxdı. Ay, Allah, göy qurşağı zat. Ay Allah. Yerdə şey, yerdə nədir? Göydə göy qurşağı, aşağıda yox, yerdə göy belə. Göydə göy qurşağı, yerdə Zephyrus uşağı. Yox. Ha. Məncə babatdır. Rəhətcə səncə. Gəlmirəm samolyotun içinə. Minirsən rahat. Bir dənə çamadanı götürüb şeylə. Belə minmə olmur? Ay yox, olurmuş. Bəs mən çimadanı qoyubmuyummuşdum. Sən madə görürüm, sən stüardessdən paltarı nətər götürmüşdün. Ay, get dana! Kim məni vurdu? Mən, çünki mən stüardess paltarlayıram, düz gəb qabağıma çıxdın. Baltalama xiyar, yeni basılacaqla prosto. Ay, bilə, dərsini qopardı, elə bil. Orası, mən adı çıxanmadım ki, bura. Deyən, həmən klasik paltarımı ver. Deyən, dərman, nə bilim, yemək. Elə kakraz yemək lazım. Dərman soxu lazımdır mənə, dərman. Yerdə bəyək qayıt. Evdəki dərmanları boşaltmışam, əsr işlə. Ay, bir dərsin dərsini soyursunuz əsiz, kişsiz. Dərsini soymuruq, paltarını götürür. Gəl, aşağıda sevimli. Allahın köməkliyindən hər şey yaxşı olur. Tak, girdiklərimiz yaşıldı elə, hə, yaşıl. Baba iş. Ay, düşdürəm. Mən düşmüşəm bu. Əslində, burada bir qeyri-adi bir şey eləməyə ehtiyac yoxdur. Burada prosa gəyib bir dənə rebrizeri götürürük və salam. Ev kim bir dənə save eləməyə? Yox, ehtiyac yoxdur, ehtiyac yoxdur save eləməyə. Qoy eləyim sinə 8. Parça istəyirsən, ala parça var, mag burada. İcazə. Ay, yox. Hanı parça? Hanı parça? Yerdə şey var, onu yandır, qır, qutu. Nə qutusu? Abo, tapdım. Sən qırırsan o qutuyu. Şey, haradadır save yeri. Özüm qurmuşam, incinə. Hə. Belə bir də kilsənin tirtiyorlarını tapanmadı. Səhv deyiş, gəl, sevilə, söz gedək. Amıq mənası yox idi, bu evdə ağdacaq onsuda. Başladı. Ay, bəs sən bilədə, qorxdum səni. Bax, buna görə getmədim. Ay, nə? Gək da. Zirəyə biri getdi. Dedim, sadə götün yanacaq, sən zirəyin gedəndə. Gəl bura, Mag, bu tərəfdədir rebrizer. Nə budur, elə bu tapdı. Gəl burda, rebrizer burda, Mag. Zirə gəl. İlk mağaradaydı da.
Götürmə abi, bir də itir bu çünki. Yox, mən balonkaları götürürəm. Cəbrat. Bəli, ürəyiniz bir dəqiqə. Tez ol, sadəcə gəlmişəm. Gəldim, gəldim də. Hə, vəsio, balon da götür. Balonları da götür, Breezer'in özünü də götür. Doldu balon deyəsən. Babun qır, götürəsən şey. Əslində sahildəki ev də qırmızıdır. Prosta o başqa sahildir. Mən ən ev deyə biləcəyim yer bax o göydür. Bax belə rahatlıqla da, yəni tam belə güvənə biləcəyim yer göydür. Ha, o şeydi. O dağ üstü olan. Yox, uçurum arası. Hədə o. Uçurum arası. Gəlin verin bura, gəlin verin bura. Mən boşalıb boşa bəyəcəm. Bax, gözlə öyrədim Üsmağı, gözlə. Mark şeydi, helikopter var, San Andreas'a təyərə sürürsən, ha, bax elədir. Aşağını basın, yuxarı gedir, yuxarı aşağı. Cepsim, onu tez çıxartma ver, tez. Yox. Sola. Bura ver. Sonda sağa. Bura gətir, bura gətir. Amma, çox qabağa getmə, ha, suya düşəsə. Bax, suya düşdən çıxarda bilməyəcək sudan, suya salma. Yalan demə. Yəni sürmək üçün W basmaq lazımdır, nəyə məlazımdır? Hoppanmaq lazımdır. Hoppan S vur. Oy, soxum səni sürməyinə. Vəsio, getdik. Yox, gözlə. Amma konsta kanyonu uçacaq. Kanyonu kim uçacaq? Baba, sən mən. Mən razıyam, könlüyəm. Yaxşı, gedək. Ölsəm də mən də öləcəm, nə? Amma kanyon yanında itişərik, sev eləyək. Hə, olar. Hop elə, S vur. Suya getmə, suya getmə, aa, suya getmə. Yo, yaxşı yer attın. Problem deyil. Suyun içində. Aydın çox zor. Mələyə oxşuyur. Düş gedək, sürün getdik. Düş gedək. Sürün getdik. Niyə bunun özündən apardın? Gedirik də kanyon tərəfə gedirik. Bilirsiniz Greta Thunberg kimdir? Nə? Ha. Greta Thunberg bilirsiniz kimdir? Ay bləz. Əksik götəş. O götəş Twitterdə şəkil paylaşıb ki, dolu poyzdə yerdə oturub gedir ki, Almaniyadan evə qayıdıram da. Paylaşma amma, ki, bəs VIP-də rahat olmadı, sizə geçmişsiniz ora. Yox, biz sənətə, şey, kampaniya, şey, JD, JD nədir Azərbaycanda? Bura baxmısınız? Yox. Yetim, JD nədir Azərbaycanda? JD, dəmir yolu kampaniyası deyir ki, birinci klasla gedib. First class. Adı? Yazdım ki şey, niyə ki bəyənmədiniz first class'ımızı? Mag yaman taxtanın üstündə oynayır. Mag... İzləmir o bizi. İzləyir əslində, biraz gəldi. Mag deyəsən telefonla oynayır. Amma qabaqda ada yapışam, mən bir şey görmürəm. Gəl, Christopher Columb da onu deyirdi. Qəşəd zabit. Evdə yemək yox idi, hə? Pizzi bilə qalsın, atmı yə. Babaş, mən görsən? Hə, oy bülə. Dağın başına, oy bülə. Ta-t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 a-
Ata ondan kanyonuna gideceğim ama. Dere dem dem dere Yo başka obisinde kaptan içmesi selirdim o zaman. Ay salga şeyin davay. Babaş gel götür bunu. Gözler gram atla birden parkur geleceğim. Ay ihtiyacı yoktu. Onu da böyle kullanırız. Babaş kepeneği İhtiyaç götür var. getdik. Özmüştüm. Gözlerden Normal et yiyeyim, et yiyeyim, et tutalım yiyeyim. yani. Ben de. Yemek yiyin, su için canınızı doldurun, zirehlerinizi giyinin. Esas hazırlıklar Aa, gelir bu dakika. yaxşı dedin yadıma düştü. Bu Et dakika koydum bir şeylere. polunu İki tane et zapaslarım koydum var. Her işte. şeyim var bile. Demeli indiden size guide getirem. Mən şəxsən katana ilə doğramağı yaxşı bacarıram, bir də yandırmağı. Babaş bizdə Hızlı. ox atandı və o da bomba atır qəşəng. Bomba O məndə də var. bomba. İndi Mark, sən yapışan bombalar düzəltmişsən özünə. Ha, iki tane deyirsin. Yapışan. Yapışan, ona göre olur. Ha, Bombanı yapışan götürürsən, bomba. bombanı Mende götürürsən. 5 tane de.
Ay sən məndə də ondan 5 dənə. Bombanı götürürsən, eşsən, orada tricep var, smala. Onunla birləşdirirsən. Bir dəqiqə. Bir dəqiqə. Vot bom 2 dənə bombam var mənim. Bombanın birini götür. Əlinə yox, sumkada ortaya. Sumkada. Hə, smala ilə birləşdir. Smala hardadır ki? A, cirvəni sok tapdım. Döşək. Ə, indi o bomba yapışır. Kimə atsan yapışacaqdır. Abo generator atmırıq, onu nəhəngə atırıq. Nəhəngi əsas məqsəd öldürməkdir. Hansı yollarla olur olsun. Əgər gözlüyündə təlim keçirəm. Gözlüyün hərbi təlim keçirəm. Bir dəqiqə bir dənə də bomba düzəldim. Düzət bombanı. Deməli, əsas məsələ ay biləcə qaranlıq olur. Biz ora gəlib çatana. Ya yataq. Yatamırıq bu dəqiqə. Biraz az qalıb. Elə kakras təlim keçim yatarıq. Gəlin. Evdə keçsə yağışın altında qap donmalıyıq. O da düzdür. Mag gəl evin altına suya. Hı. Hə, deməli, canına zar qulaq as 2 dəqiqə. Deməli, nəhəngi. Əsas məqsəd öldürməkdir. Prioritet öldürməkdir. Yox, ondan sonra əgər görürük ətrafda adam yoxdursa, təhlükəli vəziyyətdə prosto öldürürük, zirehsat gözləmirik. Yox görürük təkdirsə və başara biliriksə, vəziyyət imkan verirsə, öldürürük, zirehini götürürük, partlatmırıq yəni. Babaş bizdə ox atandı, bomba atandı, mən katan alayan, yandıran və məndə şey də var, saç lakı var. Saç lakı hamı da var, prosto indi istifadə eləmək söhbəti var. Max, sən də əlindən ən yaxşı nə ilə döyüşürsən? Qaqa, ən yaxşısı mən şey eləyirəm, maybe siz nə? Support. Rüsan bilə. Mən sizin power'unuza. Nə power, məzələnmə. Mişar bilə. Mişar var, mişar əlin al. Kraterin yanında. İndi gedirik böyük kraterə. Məqsəd nədir? Babaş düşür ora samolyotla. Babaş ora samolyotla düşür, biz isə düşürük ora hoppanırıq. Və hoppanırıq, yarı yolda ölürük təbii ki. 50% yox. Bəxta gözlərim pişsin götürdü idi. Mənimki nə bəxtə septem götürmüşdü ona görə. Mənimki götürmüşdü. Əftana burada ət var da. Ət var da burada. Özüm qoymuşam indi. Mən doluyam. Hə, 50% ehtimalla öləcəyik kraterə düşəndə, yəni hoppana düşürüksə. Ehtiyatlı düşün, ən dərindən çalışın düşün ki, 100% öləsiniz. Yan görə düşsəs yol olmayacaq. Orada qalxanmaram sonra. Hə, yo gözlə, mən onu demirəm. Mən deyirəm ki, qıraqlardan düşməyə cəhd eləyək. Yo olmayacaq. Məcəl. Pis ölərsiz. Yo, biz o cəhdi, yəni ölüb eləsiz qalarsınız orada. O da düzdür. Ən yaxşı sözdür. Heç nə mağ, eşdin. Baba, bura gəl babaş, bura. Gəmiyə. Gəmiyə burada. Gəmiyi mən sürürəm, gəl. Ay, belə ətimi sürdüm. Can ait. Zan sənin. Suya qətiyyən düşmə babaş. Ah, bax gör, altın sürüşsə. Yaxşı gəl. Ay, bura ət qalıb. İndi ət yoxdur məndə. Ə, şaqalaq ye. Mağ, biz gedirik. Ay, məndə var, məndə var. Mağ, ayda. Mağ, getdiyimiz yer. Yaxşı, timsah öldürəcəydim. Nəysə. Şaqalaq ye. Gəl, ala bax. Ay, yox, var, doldu indi. Sonra eləyim. Attım, ye gəl, ye gəl. Ay, qadan var idi. Gəl, doldu, gəl. Hə, pişdi. Aqoyumda yeməyə, pişməyə get ye. Bir dəqiqə, şey, zirəyini tərəf çıxardırsınız. Çıxarmırıq, get ye. Ay, doldu canım deyirəm. Özüm özüm götürmək. Yevdən, bilən ye, xaşıyam, yürəyimdə qalar, ye. Get də yaxşı, get. Sən mənim canım ye, sən canım. Bir yerdə dur. Ay, mən düşdüm mən. Ədə, sən düşsən də olar. Babaş, sən düşmüsən ki. Yox. Çox ayrı. Danışma məndən. O, bir sənlə yoxşadı. Babaş, biraz arxaya get, görmürəm qabağı. Görsən, mən də görmürdüm. Amma daşlar var axı, özümü çırpacam gəlmiyəm. Biraz sağa get, biraz sağa get. Sağ. Gözlə bilət, mən maşın sürməyə bacarmasam da gəmi sürürəm. Dedim sağ da, sənə zırt sürdüm. Yəni, onda mən kokteyl molotov atacam eləcəm. Sol, sağ get, düz get, ayara gedirsən. Ay, səbir elə də, biraz səbir elə. Sol, ay bilə, dümdüz gedir, ya Allah, haqqı, çorradır. Sol, tam sol, dümdüz. Hə, çatdıq. Ay kişi, mən deyirəm sən, maşın sürməyə bacarmasan da gəmi sürməyə bacarım. İndi sən xəritəni aç, bir dənə yönləndir bizi. Ay bilə, bur geldi. Bu da buradır. Git qabağlı. Hə, görürəm, ağaclar yoxdur ətrafda. Görürəm, 4 dənə ətrafında şey var.
Bu cür əfsanəvi momentdəyik də, yəni ay bilə abur cıbur demiş. Çoxdular abur. Döyüşün uğraşdı, məndən uzaq dursun. Gözə qoy getsinlər. Patruldur, adi patrul. Sür. Deməli nə varam? Sıraqda düşmür ya. Birinci ev tikirəm. Ev tikirəm. Bu da elə tikəy evi. Mən heç nə başa düşmədim. Amma nəysə. Qaroz qoy üstə. Öl, yaxşı. Baba mag. Bilsəm nə qarasan. Görmürsən bu krateri? Hə. Hə, babaş indi çopça düşür. Babaş düşəndən sonra biz tullanırıq razqonla düz mağaranın ortasındakı ölək. Çəkirsən, amma çəkirsən tullanıram. Çəkirəm, prosta gözüm kənardan çəkim, yaxşı düşsün. Qalxışa hazır. Babaş qalxışa hazır. Dayan, əfsanəvi epik bura nitq söyləmək lazımdır. Houston, nas problem. Gözlə, nitq söyləmək lazımdır. Babaş qalxışa hazır. Babaş qalxışa hazır. Operator Mark, hazırsan? Yes. Gözlə. Kənardan bax məncə səndə. Qanadlar hazır. Qanadlar hazır, uçuşa hazırıq. Ayaqlar hazır. Yer göy bir. Aborgenlər, siz də razısınızmı? Aborgenlərdən cəza alan yox idi, onda pox yiyir. Nəsə, bu... Yerdən babaşa, gözə uçandı deyər. Bu atacağım 2-3 attım insanlıq üçün, hətta bizim üçün kiçik bir attım, amma bu oyunun talihi üçün çox böyük bir attım olacaq. Elə deyildi o deyəsən. Mən atdığım at... Nəysə, sıçdıq amma... Nəsə, və... Sıçdıqdan olar. Düzəcə, çox danışdıqca acırıq. Sən öl... Ya Lütüb, illə! Ay! Babaş özünü çırptı, bax. Nə baba attı? İndi babaş ölsə biz nə qaracaq? Babaş orada qalacaq. Babaş ölsə heç nə. Babaş ölməyəcək. Babaş ölmür. Babaş ölmür. Babaş burada bir dənə kafetro rastı. Yerdən babaşa. Vəziyyət necədir? Aa, gül. Gül Allah haqqı gül. Sırpılırdı be. Bir dək, hemen düşmürəm deyəsən. Düşmürsən, hiç arasıdır. Aşağı vur, gör. Etim, kırıq vurursan eləcə. Sən öl. What the fuck? Yeah. W. Yani yeni bas bilən onu düşürür 100% məndə. Ayda, mənə elə gəlir ki, oyunun görünməz qapı şeyi var burada. Ayo, amma düşdü, yox, düşdü. İndi bizim vaxtımız sıramızdır. Gözə, gözə. Yerdən babaş. Oyunlar şeylər var burada. Yerdən babaşa, vəziyyət necədir? Pis, aborgenlərdən doludur buralar, oğraş. Neçədə nədir? Ətaq elə bir kosmos adam göndərmiş ki. Yetim, babaş tekstura girdi, ona görə görürəm. Yo, babaş tekstura girmədi, babaşı mən adını görürəm oradan. Gözdə bu tərəfdən düşməliyik, bu tərəfdən. Çünki aşağıda nəhəng doldur. Sağ salamat düşdü. Həm pisi bizim ki, də yetim. Neçədə nə? Hələ keçsə qədər, yoxdurlar. Hə, amma biz öldürmüşük, oran, mən bilən respawn var. Var, topuş gəldi, biraz tez olun. Ha, tərəfdən düşürük. Düşmə hələ, gəl bura septem. Mənə bir dənə deyə görəm, topuş haradadır, çünki mən topuşun yanına düşürəcəm ki, sən. Hara istəyirsən düş, problem deyil, mən sizi sağalarım. Gözəl, septem, hələ düşmə, bura bax, mənə bax. 6-cı sinifdən səni tanıyıram. İnşallah hər şey yaxşı olacaq, ölməyəcək. Öləsiz. Brat, mən ölümdən sonra... Yox, mən ölümdən sonraki həyata inanıram, brat. O, ölümdən sonraki həyatda görüşmək ümidi ilə. Bir dənə şey, septim, sözə tutulama! Getdim mən. Brat, yaxşı nitqlər çox uzaq olur. Dondu oyun. Ay, bilə, burada aborigenlər varmış. Ay, p***et. Gözlə növbə ilə. Uzə tullandım mən. İkimiz də tullanmağı düz deyildi, babaşı tək qoyduq. Ay bilə, qollu da burdadır, babaş, qollu da burdadır. Niyyətim, oyunu təzdən başlayacaq. Sizdən bundar yerə tullandı. Babaş, sən bizi sağaldıb qaçmalısan, çünki bunlar... Bu qədər seremoniyadan sonra hər şey qutardı. Yox, gözləyin. Mən jə az qalım, məndə çox az. 5-də Fatiha deyək. Əli, Fatiha. Nə? Boşun, 3 dənəsin tikəsi olduq. Aa, yox, hocam, mağaradan girəyin də olmasın, nə var ya burda? Yox, tikək oturaq. Maraqlı yolla. Nəyinə tikiriz, haradadır, mən tapamadım hələ də. Burda.
Özü hardan atdı sizcanı? Mən biraz qabağa getdim, bu tərəfdən atdım. O dəhşik var idi, ora atmalıydı sözüzü. Buradan atdıq da elə. Bax, mən o dəhşikdən keçə bilmədim sizə tərəfə, daşda qoymadı. Gözdə də üçümüz də uçaqda amıq. Bu boyda əziyyət çəkib dişmişik. Hamı Jensen onda. Nə Jensen? Mən zirəhimdən üçü, üçü getdim. Krokodilin bir çiçdəyinə. Növbə ilə düşək. Bencimə. Düş bülə. Yaxşı kök ağızları tapmışıq sənə bunu tikmək üçün. Mənə elə gəldi ki, sən cəməli düşmədin. Öləsin bu dəqiqə. Nə mükəmməl düşdüm. Ha. Mənəm şimdi. Düş. Öldüm bak. Yox, öldüm. Ərtansız öləsiz deyirəm. Mən sağ olun. Ay, nə zor temadır. Sən öl. Mak, mak, suya gəl, mak, suya gəl, suya. Ay, bilə, dağa çırpıldı. Gör, gör, hardayım. Dağa çırpıldı. Dağa çırpıldı, dağdan düşə bilər onsuz da, qırılmır. Və tekstura girdi şey. Canımın yarısından getdi. Dərman içirəm. Nə partladı elə, dağ düşdü. Olur. Düşdüm bülə, hə. Mən də suya düşməyə çalışdım, amma alınmadı, heyf. Ay, bülə, düz nəhəngin yanda. Gözdə bülə. Topuş. Sən zaten suyun içində öləcək o. Daha da saldım özüm suya. Ölmədi, yox, ölmədi. Öldü. Yox, ölmədi. Öldü, ölmədi. Ölmədi. Babaş burada nə həng nə ham çimir. Hə, öldü. Öldü. Bu şeydə end game-dir, final battle-dir, eləmi? Battı suyun içində, sən öl. Götürdüm amma mən. Götürmək olur üstündən. Hə. Hə, olur. Hə, hə, olur, gözdə, gözdə qoy bir geyin. Öldürdüm ən asandı. Heç nə zirəhini geyindim bunun, xiyarım. Daha indi şeydir. Bir şey deyim sizə, creepy ammo armor məsləhət görürəm ki, saxlayasız Emily ilə qırışmağa. Ha, gəlin şeyin sizə girəyin. Ala Emily de çox asandı Allah haqqı. Daha mənim arxamcıyam. Abi, daşın arasında ilişdim. Amma arxamcıyam. Yo yo, gözlə gözlə, ev var. Ev, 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 ev. Ha, bur- ha ev sonra girəyin suyun içinə. Burası mənim çöpüm qalıb. Yetəm, bunun zirəyi yaxşı, yoxsa suyun zirəyi yaxşı. Çöpüm qalıb. Şey verin. Rebrezervizi geyinin. Creepy nədir? Yeah. Yedin bir dəqiqə bizimdir. Bu dəqiqə geyin deyin sən. Geyinin. Geyinin sən də. Ay sal, daha gəlin arxamıza.